Bugün dünyaya baxışda. Bostonda terror hadisəsi qurbanlarının xatirəsi yad edilir. Əfqanistanda qız məktəbində kütləvi zəhərlənmə olub. Çinin zəlzələdən zərər çəkmiş bölgələrinə aparan yol təmizlənib. Dünyaya baxışda gündəlik xəbərləri sizə təqdim edirik. Amerikanın səsi Washington. Boston şəhər sakinləri bugün terror aksiyasından bir həftə sonra ölənlərin xatirəsini bir dəqiqəlik sükutla yad edir. Yerli vaxtla saat 14:50-də təşkil ediləcək mərasim zamanı zənglər çalınacaq. Boston Polis İdarəsinin komissarı Ed Davis, Tsarnaev qardaşları ilə polis arasında atışmadan sonra əldə qayırma patlayıcı qurğular tapdığını bildirib. O, hadisə yerində və qardaşların uğurladığı güman edilən maşında işə düşməmiş çox sayda bomba aşkar edildiğini deyib. 26 yaşlı Tamerlan Tsarnaev ötən cümə axşamı atışma zamanı öldürülüb. Əli keçirildiyi vaxt aldığı yaralara görə çoxlu qan itirmiş 19 yaşlı Gövhər Tsarnaev isə keçən həftənin bazar ertəsi marafon zamanı 3 adamın ölməsi, 176 adamın isə yaralanması ilə nəticələnmiş 2 bomba partlayışını nə səbəblə həyata keçirdiyi haqda suallara cavab vermək iqtidarında deyil. Boston meri Thomas Menino onun boynu və boğazından yaralandığını bildirib. Çinin Sichuan vilayətində təxminən 200 nəfərin həlak olduğu və 11 min insanın xəsarət aldığı şiddətli zəlzələdən sonra ucqar bölgələrdə aparılan xilasetmə əməliyyatları inkişaf edir. Şənbə günü səhər baş vermiş zəlzələdən sonra dövlət mətbuatı Lushan rayonuna aparan yolun və telefon xətlərinin sıradan çıxdığı haqda xəbər vermişdi. Lakin o zamandan bəri xilasetmə dəstələri zərər çəkmiş yerlərə ağır avadanlıq çatdırmaq üçün dinamit partladaraq magistral yolları dağıntılardan təmizləyib. Minlərlə insan elektrik və telefon xidməti ilə təmin edilib. Zəlzələdən zərər çəkmiş minlərlə insan müvəqqəti olaraq Qırmızı Xaç Təşkilatının yaratdığı çadır şəhərciklərində məskunlaşıb. Evlərindən didərgin düşənlər ərzaq və su ilə təmin edilib. Çinin rəsmi Xinhua xəbər agentliyi bildirib ki, xilasetmə dəstələri dağlıq Lushan rayonunda dağıntılar altında olan 9 kənd sakinini xilas edə bilib. Xilas olanlar yaşlılar və uşaqlar olub. Onların arasında 85 yaşlı insan və 2 yaşlı uşaq da olub. Əfqanistanın şimal bölgəsindəki məktəbdə qazdan zəhərlənən 74 məktəbli qız xəstəxanaya aparılıb. Rəsmilər bunun kütləvi zəhərlənmə halı olduğunu deyir. Bəzən sonradan yanlış olduğu müəyyən edilsə də, məktəblərdə çox sayda kütləvi zəhərlənmə halları Əfqanistanda qızların təhsil almasına qarşı çıxan ultra mühafizəkarlar tərəfindən həyata keçirilib. Xəstəxana həkimləri zəhərlənən şagirdlərdən çoxunun müalicə olunub bazar günü evə göndərildiyini, bir neçəsinin isə vəziyyətinin hələ də ağır olduğunu deyirlər. Həkimlər Hindistanda, paytaxt Dehlidə oğurlanan və işgəncəyə məruz qalan 5 yaşlı qızın vəziyyətinin nisbətən yaxşılaşdığını deyib. Ötən cümə günü ölkənin ən böyük xəstəxanasına çatdırılan qız olduqca ağır durumda idi. Lakin həkim müalicə nəticəsində onun vəziyyətinin sabitləşdiyini bildirib. Bu arada Hindistan küçələri boyu yüzlərlə insan üçüncü gün biri-birinin ardınca nümayişlər keçirib. Nümayişçilər qızın itməsi xəbərinə əhəmiyyət verməyib və məsələnin şirdilməməsi üçün uşağın valideynlərinə rüşvət təklif edildiyi barədə məlumatlardan sonra Dehli şəhər polisi rəisinin istefasını tələb edib. Hadisə ilə bağlı Hindistan polisi uşağın 22 yaşlı qonşusunu həbs edib. 5 yaşlı qız aprel ayının 15-i evində yoxa çıxıb və 3 gün sonra qapalı otaqda aşkar edilmişdi. Polis qəddar zorakılıqdan sonra uşağın ölməsi üçün onun bağlı otaqda saxlanıldığını bildirib. Nümayişçilər Hindistanda qadın və qızların müdafiə olunmadığı ilə bağlı suallar qaldırıb. स्वतंत्र भारत इसको कहते हैं जहां नारी शाम को 9 बजे के बाद या 7 बजे के बाद अंधेरे में नहीं निकल सकती ये है हमारा आजाद भारत Günün mühüm xəbərləri və reportajlarını Habelə bloqlarımızı Amerikanın səsinin web səhifəsində izləyə bilərsiniz. Ünvanımız www.amerikaninsesi.org-dur. Washingtondan Amerikanın səsinin televiziya studiyasından mən Bəxtiyar Zamanov sizlə xudahafizləşirəm. Salamat qalın.